Bugün size çok maraqlı bir təcrübə göstereceğim. Çoxdandır bu təcrübəni aparmaq istəyirdim. Məqsədim o idi ki, alovlar göyqurşağını xatırlatsın. Yanacaq kimi metanoldan istifadə edəcəm. O zəif, göytəhər, demək olar rəngsiz yanır. Və bu təcrübə üçün uyğundur. Çünki özü əlavə rəng vermir. Tünd qırmızı rəng almaq üçün mən litium xlorid seçdim. Çünki alovda buduz tünd qırmızı rəng verir. Əgər litium xlorid əvəzinə strontium xlorid götürsək və onu metanolla hopdursaq, alov qırmızı narıncı rəngə boyanacaq. Çünki strontium ionları alov daxilində yüksək temperaturun təsirindən həyəcanlanır və alovun narıncı qırmızı rəngə boyanmasına səbəb olur. Bu təcrübədə alov soyuq plazmanın bir növü rolunu oynayır. Üçüncü, yəni narıncı rəngi almaq üçün mən kalsium xlorid seçdim. Kalsium ionları alovu narıncı rəngə boyuyur. Növbəti rəng sarıdır. Onu yaratmaq üçün sadəcə süfrət duzu lazımdır. Çünki süfrət duzunun tərkibində olan ionlar alovu parlaq sarı rəngə boyuyur. Yeri gəlmişkən natriumun bu xassəsi, yəni sarı rəng verməsi, onun natrium lampalarında istifadəsinə imkan yaradır. Onları siz bütün küçələrdə görə bilərsiniz. Qənaət baxımından bu lampalar çox effektivdir. Lampanın içində lehimlənmiş natrium hissəciyi var. Lampanın içi isə argon və neon ilə doldurulub. Belə lampanın içindən elektrik cərəyanı keçdikdə, vaxt ötdükcə o əriyib buxarlanır və yonlaşaraq parlaq sarı rənglə işıqlanmağa başlayır. Nəysə, mövzudan çox yayınmayaq. Alovlu göy qurşağının növbəti rənglərindən birini əldə etmək üçün mis 2 sulfatdan istifadə edəcəm. O metanol alovunu sarı-yaşıl rəngə boyuyur. Bu rəngi misyonları yaradır. Növbəti rəng üçün borat turşusu götürdüm. Çünki o metanolun alovunu bor ionlarına xas yaşıl rəngə boyuyur. Digər rəng üçün isə sadəcə metanol götürdüm. Ona görə ki, təmiz halda metanol maviyə çalan göy rənglə yanır. Lakin onun alovu solğundur. Və bu səbəbdən metanolun əvəzinə karbon disulfid götürmək olar. Bu maddə çox zəhərlidir. O qeyri-polyar həll edici kimi bəzi maddələri özündə həll edir. Məsələn, fosforu. Karbon disulfidin çox pis qoxusu var. Çürümüş ətiyini xatırladır. Əgər onu yandırsaq, çox gözəl göy mavi rənglə yanacaq. Həmçinin karbon qazı və kükür 4 oksid əmələ gətirəcək. Növbəti rəng almaq üçün rubidium xlorid götürdüm. Nəzəriyyə deyir ki, onun ionları alovu bənövşəyi rəngə boyayacaq. Lakin əslində alov yarı bənövşəyi, yarı sarı rəngə boyanır. Ehtimal ki, bizim duzun tərkibində azca natrium birləşmələri olub. Olsun, biz davam edək. Sonuncu rənglərdən biri olan bənövşəyi rəngi almaq üçün mən sezium xlorid götürdüm. O həqiqətən alovun rəngini bənövşəyi rəngə boyuyur. Lakin bu maddə bahalıdır. Amma nəticə buna dəyər. Axırıncı rəngi əldə etmək üçün mən biraz eksotik maddə olan indium xlorid götürdüm. Indiumun adı indigo sözündən əmələ gəlib. Çünki o yanaraq alovu indigo rənginə boyuyur. Kimya bizi aldatmadı. Həqiqətən indium metanol alovunu bənövşəyi göy rəngə boyadı. Gəlin indi bütün duzları yandıraq və bu gözəl mənzərəni seyr edək. Yeri gəlmişkən analitik kimyada qaz spektrometrlərinin detektorunda hələ də alovun rəngi ilə test keçirirlər. Hidrogen yanır və müəyyən ionlar ora düşərək alovun rəngini dəyişir. Beləcə tədqiqatçılar maddənin tərkibini təyin edə bilirlər.